Salam dostlar, mən Nicat. Bugün Zulfanın 7 görməli yerinə gəlmişik və ümid edirəm yaxşı bir çəkiliş olacaqdır. Zulfanın, yəni Respublikamızın göz bəbəyi olan Zulfanın görməli yerlərini ziyarət edəcəyik, görəcəyik, gəzəcəyik, əyləncəyik. Arxamda gördüyünüz kruqla bir yerdə, turla qatılmışıq yenə də. İnşallah yaxşı bir video alınar, fikirlərinizi aşağıda gözləyəcəm. Səhifəni bəyənməyi, YouTube-da videolarımızı izləməyi, kanalımıza abunə olmağı unutmayın, başlayaq. Əla yaşıllıq var burada, ləzzət edir. Təmiz havası, super, çay qırağı, toyuq cizə. Adam havanı içinə çəkdikdə çəkmək istəyir, çox ləzzət edir hava. Çox təmizdir, həm də indi yağış yağıbdır. Yağış yağında maşındayız. Yağış yağında maşındayız, şimdi yağış yağıbları, o torpağın bir təhər bir iyi var, o qalxır, buxarlanır, çox ləzzətli bir iyi gəlir, çox təravətlidir. Toyuq cüzənin də səhsiniz yeri var da. Thank you.